Kəlbəcər və Laçında bəbirlərə rast gəlinib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İdea İctimai Birliyi və Ümumdünya Təbiəti Mühafizə Fondu tərəfindən aparılan mütəmadi izləmələr və monitorinqlər sayəsində bu müəyyən olunub. Azərbaycanda bəbirlərin populyasiyası, bioloji müxtəlifliyin bərpası istiqamətində görülən işlər və ekoloji turizmin inkişafına dair planlaşdırma mövzusunda keçirilən mətbuat konfransında qeyd olunub ki, son dövrdə regionda bəbir balaları yalnız Azərbaycanda doğulub. Əgər hansısa ərazidə bəbir müşahidə edilirsə, demək o ərazinin ekosistemi sağlamdır. Artıq Qarabağda da bəbirlərə rast gəlmək olar. Mətbuat konfransında bildirildi ki, bəbirlərin Qarabağda yayılmasının əsas səbəblərindən biri də bəbirin təbii qidası olan bezoar keçilərinin bu ərazilərdə sıx məskunlaşmasıdır. Qeyd edək ki, bəbirlər Azərbaycan ərazisində qədim dövrlərdən yaşayıb. Lakin sonra regionumuzda bəbirlərin sayı kritik həddə azaldı. Son illərin müşahidəsi göstərir ki, Azərbaycanda bəbirlərin sayında artım qeydə alınıb. Keçən əsrin ortalarında artıq bəbir demək olar ki, Qafqazda qalmamışdı. Onu 1989-cu ildə qırmızı kitaba salmışdılar və indiyə kimi 3 dənə qırmızı kitabımız çıxıb, hamısında da bəbir hələ var. Bəbirin sayı niyə artır? Çünki qidasının sayı artır. Qidasının sayı artır və mühafizə var. Onlar gəlib gedərdilər, yandan gəlib tranzit heyvanlar kimi gəlib gedərdilər. Sonra qalmağa başladılar, daha sonra bala verməyə başladılar. Ən böyük nailiyyətimiz odur ki, artıq bizdə onlar bala verirlər. Bu, yəni Qafqaz ölkələrinin heç birində hələ ki baş vermir, yalnız bizdə. Mətbuat konfransında o da qeyd olundu ki, son 2-3 il ərzində 370 başdan çox ceyran Azərbaycanın müxtəlif ərazilərinə reintroduksiya edilib. Həmçinin ölkədə xüsusi mühafizə olunan təbiət əraziləri genişləndirilib. Son dövrdə milli parklarda əlavə infrastruktur da yaradılıb. Şirvan Milli Parkında artıq 7500-dən çox ceyran populyasiyası müşahidə edilmişdir. Azərbaycanda mövcud olan 10 milli park fəaliyyət göstərir ki, turistlərin girişi üçün açıqdır və bunlarda ümumilikdə 113 ekoturizm marşrutu var. İlin əvvəlindən 6-cı aya qədər 80 mindən artıq belə deyək, turist səfər eləmişdik. COP29-un keçirilməsindən də bağlı bu rəqəmin daha da artacağına biz ümid edirik. O da qeyd olundu ki, ölkə ərazisində yeni qoruq və milli parkların yaradılması nəzərdə tutulur. Ülkər Əliyeva, Elvin Muradov, Şəlalə Qaşirinova, ATV Xəbər.